idman zalında saxladığı şəxs deputatın oğlu imiş. Bakıda karantin qaydalarını pozaraq işləyən idman zalı aşkar edilib. Keçirilən profilaktik tədbir zamanı müəyyən edilib ki, rayon ərazisində yerləşən Underground adlı idman zalı xüsusi karantin rejiminin tələblərini pozaraq müştəri qəbul edir. Obyektə baxış zamanı orada olan ümumilikdə 26 nəfər şəxsin karantin rejiminin tələblərini pozması aşkar edilib. Onların hər biri barəsində inzibati xətalar məcəlləsinin 211.1-ci maddəsi ilə protokollar tərtib edilib və cərmələniblər. Obyektin icarədarı Rafiq Günəşov barəsində isə Nəsimi rayon polis idarəsində araşdırmalar davam etdirilir. Unikal Orqun əldə etdiyi məlumata görə, idman zalında saxlanılan şəxslərdən biri də millət vəkili Malik Həsənovun oğlu İsmail Həsənovdur. Yevroham'ın direktoru həbs edildi. Yevroham tikinti materialları bazarının direktoru Samir Məmmədov hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Unikal Orqun əldə etdiyi məlumata görə, o, yanğın təhlükəsizliyi ilə bağlı qaydaları pozduğuna görə Binəqədi rayon məhkəməsinin qərarı ilə həbs olunub. Xatırladaq ki, sonuncu dəfə 12 may 2020-ci il tarixində Bakı şəhərinin Binəqədi rayonunda Yevroham tikinti materialları bazarı ərazisində yanğın hadisəsi baş vermişdi. Qeyd edək ki, Yevroham'ın sahibi Azar Möhnətovdur. O mənim qızım yerindədir. Hüseyin Bala Mirələmov. Xəbər verdiyimiz kimi, sabiq deputat Hüseyin Bala Mirələmov sosial şəbəkələrdə qeyri-etik videosu yayılandan sonra o, Admusuda Qaznet Mühəndisliyi Fakültəsinin kafedra müdürü və YAP Xətai rayon təşkilatının sədri vəzifəsindən azad edildi. Sözü gedən video ilə bağlı sabiq millət vəkili Unikal Orqa danışıb. O bildirib ki, bu videonu yayanlar tapılmalıdır. Həyatdır, oldu, keçdi. Ümumiyyətlə, yanvar ayında olan hadisəni indi qabartmaqda məqsəd nədir? Yəqin ki, şantajdır. O mənim qızım yerindədir. Bu tip videoların yayılması ilə biz cəmiyyətin əxlaqını pozuruq. Hadisə universitetdə konfrans zamanı olub. İnsanlar sosial şəbəkədən əl çəkmirlər. Amma təəssüflər olsun ki, bir dənə kitab oxumurlar. Deputat dostlarım da məni tənqid ediblər. Etsinlər, sağ olsunlar. Bizim partiyamız da çox düzgün qərar verdi. Bu, partiyamızın nüfuzuna xələl gətirə bilərdi deyə məni yaddan uzaqlaşdırdılar.